Aparıcı Ayten Səfərova koronavirusa yoluxub. Big Az xəbər verir ki, axşam azı açıqlama verən aparıcı hazırda evdə müalicə alır. O bildirib ki, səhhəti getdikcə ağırlaşır. 3 gündür təngənəfəsəm. Hərarətim də 37-37,5 olur. Test verdim. Bugün cavab pozitiv oldu. Belə getsə xəstəxanaya gedəcəm. 3 övladım var. Onlar üçün ayaq üstə qalmalıyam. Çalışıram özümü pozitivə kökləyim. Həkim nə dərman yazsa onları edirəm. Hiss edirəm ki, ağırlaşmağa doğru gedirəm. Maddi imkanım çərçivəsində çalışacağım xəstəxanaya gedim, deyə bildirib.